Bu gün biz görkəmli bəstəkar Tofiq Quliyevin abidəsinin açılışına toplaşmışıq. Şəhərimizin mərkəzində qaldılan bu abidə Azərbaycan xalqının dahi bəstəkar Tofiq Quliyevin xatirəsinə olan hörmətinin əlamətidir. Xəqiqətən Tofiq Quliyevin əsərləri Azərbaycan mədəniyyət aləmində bir inqilab etmişdir. Tofiq Guliyev həm görkəmli bəstəkar, həm Azərbaycan da caz sənətinin banisi də adlandırıla bilər. Eyni zamanda böyük mədəniyyət xadimi Tofiq Guliyev Azərbaycan xalqının sevgisini qazanmışdır. Onun əsərləri doğrudan da bizim böyük sərvətimizdir və bu əsərlər ölməz əsərlərdir bu gün də səslənir. Bundan sonra da uzun illər ərzində səslənəcək. Çünki bu əsərlərin mahiyyətində həm Tofiq Quliyevin istedadı, eyni zamanda Azərbaycan xalqına doğma Bakı şəhərinə olan məhəbbəti dayanır. Tofiq Quliyev öz xalqına çox bağlı idi. Azərbaycan, Bakı haqqında onun əsərləri bunu göstərir. Eyni zamanda onu tanıyanlar yaxşı bilirlər ki, çox gözəl insan, gözəl ziyalı idi. Sözün əsl mənasında böyük mədəniyyət xadimi idi. Və öz fəaliyyəti ilə, öz əsərləri ilə eyni zamanda Azərbaycanın ictimai həyatındakı rolu ilə tarixdə öz layiqli yerini tutmuşdur. Tofiq Quliyev xatirəsi Azərbaycanda əvədləşdirilmişdir. Onun yaşadığı binaya, onun xatirə lövhəsi vurulmuşdur. Şəhərimizin küçələrinin biri onun adını daşıyır. Eyni zamanda musiqi məktəbi də onun adını daşıyır. Və bu gün bu gözəl abidə ucaldır. Və onu da bildirməliyəm ki, ulu öndər Heydər Əliyevin Səran Camu ilə Tofiq Quliyevə Azərbaycanın o vaxtı ən ali ordeni olan İstiqlal ordeni verilmişdir. Atam Heydər Əliyev Tofiq Quliyevlə sıx dostluq əlaqələri bağlayırdı. Onlar 10 illiklər ərzində bir-birinə böyük hörmət göstərən insanlar idi. Baxmayaraq ki Eyder Əliyev Azərbaycanın Ovacqı Komunist Partiyasının rəhbəri idi. Ondan sonra müstəqil Azərbaycanın e, prezidenti idi Tofiq Quliyev şəhət. Ömür boyu siyasətdən uzaq bir insan idi. E, o sadəcə olaraq öz yaradıcılığı ilə Azərbaycana həm Sovet dövründə, həm müstəqillik dövründə o qədər böyük töhfə vermişdi ki, hamamız hətta onu tanımayanlar da onun obrazını ə, özümüz üçün çox əziz və yaxın tuturduq. Atamsa onu yaxından tanıyan insan kimi bilirdi ki, nə qədər böyük insani keyfiyyətlərə malik idi Tofiq Quliyev. Və ə, onların dostluğu çox təbii idi, səmimi idi həmən nəcis idi, əsl dostluq idi. Və Tofiq Quliyevin 80 illik yubileyində ulu öndər Heydər Əliyev məşhur sözləri demişdi. Yəqin ki, hamımız o sözləri xatırlayırıq ki, biz hamımız dünyadan gedəcəyik, ancaq Tofiq Quliyevin musiqisi daim yaşayacaqdır. Və artıq o gündən 26 il keçib və nə qədər dəyəklik və həyəgətə uyğun sözləriydi indi bunu biz bir daha görürük və ə, heç birimizdə şübhə yoxdur ki, əsrlər keçdikcə bu unudulmaz musiqi, o mahnılar ə, Azərbaycan xalqının ə, musiqi istedadını əyani şəkildə göstərən əsərlər yaşayacaq və bizi və sonrakı nəsilləri sevindirəcək. Mən bu gözəl hadisə münasibəti ilə ilk növbədə Dəfind Quliyevin ailə üzvlərini, Azərbaycan musiqi ictimaiyyətini və bütün Azərbaycan xalqını təbrik etmək istəyirəm. Sağ olun.